Salam Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Azərbaycanla Ermənistan arasında sülh indiyə qədər də əldə oluna bilərdi. Demək olar ki, heç bir obyektiv səbəb yox idi ki, bu sülhün imzalanması bu qədər uzansın. Məhz Rusiyanın diktəsi ilə, Rusiyanın yaratdığı maniyələrlə bu sülhün əldə edilməsi uzanır. Və bugün biz artıq çox ciddi bir məsələləri məcburuq müzakirə eləməyə. Rusiya yenidən başlayıb Ermənistanı silahlandırmağa. 400 milyon dollarlıq yeni silah tədarük edəcək Ermənistana. Artıq ilkin hissələri bu silahların çatdırılıb Ermənistana və Ermənistan mənbələri Smerç reaktiv yaylım atəşi sistemlərinin artıq Ermənistana gətirildiyini bildirir. Smerç Rusiyanın istehsal elədiyi ən təhlükəli silah sistemlərindən, yaylım atəşi sistemlərindən biridir. Faktiki, bizim indi bu son Rusiya-Ukrayna savaşında haqqında çox eşitdiyimiz Amerikanın HIMARS sistemi ilə müqayisə oluna biləcək bir sistemdir. 70 km məsafədən hədəfləri vurur, bu da 12 raket atır, 300 mm-lik böyük raketlərdir atdıqları, yəni qrad kimi, bizim alışdığımız o qrad kimi qurğu deyil, daha təhlükəlidir və əslində Rusiyanın çox ehtiyacı var Ukrayna ilə savaşda simerçilərdən istifadə etməyə. Amma təsəvvür edin, əziz həmvətənlər, deməli, Cənubi Qafqazda yeni bir savaşın yaranması, yəni bu savaşdan Ermənistanın qorxmaması üçün Rusiya özünün əskərindən, hərbçisindən kəsir həmin o müasir və təhlükəli silahı Ermənistana verir ki, Ermənistanda müəyyən bir özgüvən yaratsın. Və deməli, Azərbaycanla Ermənistanı yeni bir savaşa sürüşləmək mümkün olsun. Çünki 2-ci Qarabağ savaşından sonra Ermənistan ordusu çox zəifləyib, həqiqətən güclü zərbə alıblar Azərbaycan ordusundan və prinsip etibarilə onların hələ də özlərinə gəlməyinə vaxt lazımdır. Və ona görə də çox aqressiv hərəkət eləyə bilmirlər. Deməli, Rusiya həmin o balansı dırnaqarası yaratmaq istəyir ki, Azərbaycan tərəfindən hansısa belə ultimativ açıqlamalar veriləndə artıq Ermənistan qaçmasın. O cümlədən Rusiyadan aldığı silahlara, Hindistandan aldığı silahlara, Fransadan aldığı silahlara arxayınlaşsın bir balaca və cavab reaksiyaları versin və nəhayət Azərbaycanla Ermənistanı bir daha savaşdırmaq mümkün olsun. Baxın, konsepsiya budur. Yoxsa məntiq yoxdur ki, Rusiyanın özünün bu qədər silaha ehtiyacı var ikən, sadəcə artilleriya mərmilərinə hətta bu qədər ehtiyacı var ikən, belə bir inkişaf etmiş, müasir, döyüşdə kifayət qədər təhlükəli olan bir silah sistemini nəyə görə özünün Ukraynadakı ordusuna göndərməyib Ermənistana göndərsin? Deməli, biz bilməliyik ki, Rusiya üçün Cənubi Qafqazda ikinci bir cəbhənin açılması hava su kimi lazımdır. Və məhz buna görə o silahlar Ermənistana verilir. Və təkcə bu deyil. İndi Rusiya Ermənistana özü çox milyardlıq silah müqaviləsi təklif edir. Bunu Rusiya mənbələri də təsdiq edirlər, erməni mənbələri də təsdiq edirlər. Ermənistan hələ hə demir. Yəni Rusiya bu vəziyyətdə hətta Ermənistana çox milyardlıq silah tədarükünü öz üzərinə götürməyə hazırlaşır. Amma Ermənistan hələlik onunla razılaşmır. İlkin mərhələdə 400 milyon dollarlıq silahın alınması ilə bağlanma razılaşıblar. Həmin o 400 milyon dollarlıq silah da artıq Ermənistana təhvil verilir. Baxın, Azərbaycan hakimiyyətinin bizə müttəfiq kimi sırmaq istədiyi mətbuat konfransını 4 saat dövlət televiziyasında canlı olaraq bu xalqa təqdim elədiyi Putin Rusiyası Ermənistanı silahlandırır və bizim aramızda sülhün əldə olunmasını da maksimum ləngidir. Bu çıxır ortalığa. Başqa bir məqamda çıxır ortalığa ki, Azərbaycan hakimiyyəti Rusiyadan gələn bütün bu anti-Azərbaycan hərəkətlərin qabağında suskun olaraq qalır. Mən bu barədə öz Facebook səhifəmdə də yazmışdım. Bir anlıq gəlin, fərz edək ki, həmin bu Smerç kimi təhlükəli yaylım atəşi sistemlərini hansısa bir Avropa dövləti Ermənistana satmış olsaydı, nə olardı? Baxın, deməli, Fransa hələlik bir neçə bastion zirehli transportyoru göndərib Ermənistana. Bu çox zəif silahdır. Mən bu barədə danışmışdım. İlham Əliyev də özü bu barədə danışanda hətta belə onları ironiyadan
kanser qutuları kimi adlandırdı. Zəif silahlardır. Yəni ondan 20 mindən artıq daha yaxşısı Türkiyədə var. Hətta bizim Azərbaycanda minlərlə belə deməli zirehli döyüş maşınları, əslində transportörlər var. Amma onunla bağlı Azərbaycan hakimiyyətinin elədikləri yadınızdadır. Necə böyük bir səs-küy var idi. Amma Smers kimi dağıdıcı, hətta xüsusi mərmilərlə 120 kilometr məsafəni vura bilən, həm də yaylım atəş sistemləri, yəni qısa müddətdə deməli 12 raketi ata bilir, böyük bir ərazini yandırıb yaxır, belə bir silahın Ermənistana verilməsinin qarşısına görür, necə susublar? Heç cavab verirlərmi? Onu hansısa bir Avropa ölkəsi eləmiş olsaydı, Ermənistana versəydi, nə olardı? Mən biraz da ironiyayla yazmışdım ki, indi yəqin ki, trollar Berlini mühasirəyə almışdılar. Əgər, məsələn, bunu Almanya eləmiş olsaydı, mən hələ Fransa demirəm də, yaxud, məsələn, Brüssel eləsəydi, deməli, Brüsselin özü mühasirəyə alınardı. Obrazlı şəkildə deyirəm, əlbəttə ki, Azərbaycan hərbi baxımdan heç kimi onların heç birini heç niyə bilməz, amma troll ordusunu nəzərdə tuturam, hökumətin PR kampaniyasını nəzərdə tuturam. Amma necə susublar Putinin qabağında? Nəinki Ermənistanı silahlandırmasına etiraz edə bilmirlər. Hətta elə həmin günü Lavrov İlham Əliyevin əvəzindən də açıqlama verir ki, Azərbaycan razıdır ki, Ermənistanla sülh sazişi Moskvada imzalansın və Moskvanın istədiyi şərtlərlə təbii ki, nəzərdə tutulur. Nəyə görə? Nəyə görə biz bütün dünyanı qarşımıza almışıq? Qarabağ Azərbaycanın ərazisidir. Paşinyana dedizdirən Avropa Birliyinin sülh təşəbbüsünü əlimizin dalı ilə itələmişik kənara. ABŞ-ın, Vaşinqtonun senarisində Qarabağ Azərbaycana qalacaq deyib Valdayda erməni əhalini, Ermənistan əhalisini bu sülh prosesini pozmağa çağıran Putinin Vaşinqton planının Ermənistanın əleyhinə olduğunu deyən Putinin istəyi ilə biz indi o Vaşinqton planına qarşı gedirik, nəyə görə? Və Rusiyanın planlarının həyata keçirilməsində iştirak edirik. Sonuncu müsahibəsində İlham Əliyev nə deyirdi? Bizim Azərbaycanla Naxçıvanı birləşdirəcək, həmin o Zəngəzurdan keçəcək kommunikasiyaları Rusiya FSB-si mühafizə eləməlidir. Niyə də? Niyə axı biz belə maraqlı olmalıyıq ki, Rusiya FSB-si Ermənistanın ərazisində olsun? Axı biz yaxşı başa düşürük ki, Ermənistanın ərazisinin Avropa Birliyinin dolayısı da olsa da nəzarətində olmağı daha təhlükəsizdir. Nəinki Rusiyanın nəzarətində olmağı. Yaxud da söhbət burada təkcə seçim deyil ki, hansı olsun. Axı Rusiyanın FSB-si Zəngəzura, o koridora, o kommunikasiyaların keçdiyi əraziyə nəzarət eləsin deyə Azərbaycan sülhü nəyə görə ertələməlidir? Nəyə görə biz bu prosesin ləngiməsində iştirak eləməliyik ki, nə var nə var, Rusiyanın maraqları təmin olunsun, orada deməli FSB-nin nəzarəti olsun. Baxın, əziz həmvətənlər, sadəcə bax bu faktlar bizə başqa nəticələr çıxarmağa da imkan verir. Hansı faktlar nəzərdə tuturam? Deməli, Ermənistanın Rusiya tərəfindən silahlandırılması və Lavrovun növbəti dəfə Azərbaycanın adından danışmağı bizim yadımıza başqa bir məqamı da salmalıdır ki, ümumiyyətlə Rusiya rəhbərliyi Azərbaycan xalqını saymır. Heç verdikləri açıqlamalarda Azərbaycan xalqının bu xətrinə dəyər, bu Azərbaycanı incidər kimi bir şey fikirləşmirlər. Neçə dəfələrlə Putin özü, Lavrov, başqa siyasilər nələr deməyiblər? Deyiblər ki, Şuşa Azərbaycan ordusu tərəfindən nəzarətə götürülməmişdi. Yəni bizim təbirimizcə azad olunmamışdı. Onlar deyirlər ki, Şuşa hələ Azərbaycan ordusunun nəzarətinə keçməmişdi. Azərbaycan atəşkəsə razı idi. Normalda bunu deməyə biraz ehtiyatlanmalıydılar. Çünki birbaşa Azərbaycan hakimiyyətini vurur bu açıqlama. Axı burada indi bizə belə təqdim edirlər, Şuşasız bu iş baş tutmazdı. Bəs burada güya İlham Əliyevə ata vəsiyyəti var imiş Şuşa ilə bağlı. Ona görə bu məsələ belə həll olub. Amma Putin nə deyir? Çıxır dönə-dönə. Deyir ki, Şuşa hələ Ermənistanın nəzarətində qalmış vəziyyətdə Azərbaycan artıq atəşkəsə razı idi. Kim razılaşmadı? Paşinyan razılaşmadı. Azərbaycan tərəfə bir zərbədir mi? Zərbədir. Durub dəfələrlə deyir ki, biz həmin 10 noyabr razılaşmasında razılığa gəlmişik centlemencəsinə ki, Qarabağın statusu gələcək nəsillərə qalacaq. Bəs burada bizə deyirdilər ki, cəhənnəm oldu, nə oldu Qarabağın statusu? Deməli, o zaman, indidən danışmıram mən, o zaman əslində Putin razılaşdırılmış ki, gələcək nəsillər buna qayıdacaq. Yəni, bunu da deyir.
Durub çox açıq şəkildə deyir ki, Paşinyana Qarabağdan vaz keçməyə məcbur eləyən Brüsseldir. Normalda bizi saysa millət olaraq düşünər ki, bunu eşidən Azərbaycan xalqı dərhal anti-Rusiya ovqatına köklənər və avro-inteqrasiyadan ötürü hamısı səfərbər olunar ki, nə yaxşı ki, Brüssel, Vaşinqton məcbur eləyib Ermənistanı ki, onlar Azərbaycanın ərazi bütövlüyünü tanısın, Qarabağın Azərbaycan ərazisi olduğunu tanısın. Bəs nəyə görə belə açıqlamaları verir rahatlıqla Putin, Lavrov, başqa Rusiya rəsmiləri? Çünki bizi hesabdan siliblər. Onlar hesab edirlər ki, artıq Azərbaycanın 10 milyonluq əhalisi rejim tərəfindən girov götürülüb. Kim də Azərbaycanlılar? Onlar nəyəsə mani olsunlar. Orada bütün qərarları bircə nəfər verir. Təkcə o bilir nəyi, nə vaxt, necə eləməyi. O da bizimlə həmfikirdir. Onun haqqında da Lukaşenko fikrini bildirib ki, mütləq mənada İlham Əliyev bizim adamdır. Yəni, onların adamıdır. Deməli, baxın, buna görə bizi saymırlar. Öz açıqlamalarında bizim qıcıqlanacağımızı hesaba almırlar. Yəni, arxayındırlar ki, Azərbaycan xalqına nə desən demək və həzm elətdirmək olar. Bizi bu günə salıblar. Baxın, təkcə demokratiyanın olmamağı ölkənin daxili siyasətində millətin əl-qolunu bağlamır. Həm də xarici güclərin qarşısında milləti müdafiəsiz qoyur. Artıq millətin iradəsinə heç kim sayğı duymur. Hesab edirlər ki, Azərbaycanlılar acıqlansa nə olar ki? Bizi sevməsə nə olar ki? Onlar kimdirlər? Onlar nəyi həll edir ki? Onların adından qərarın onsuz da hamısını bir adam verir. O bir adam deyəcək ki, Rusiya ordusu Qarabağda qalsın, qalacaq. Necə ki qalıb? Erməni yoxdur Qarabağda, amma Rusiya ordusu qalıb. Nə qədər gülünc bəhanə ilə ki, atəşkəsə nəzarət edirlər. Kiminlə kimin arasındakı atəşkəsə? Görürsünüzmü, necə bir həyasızlıqdır. Amma saxlayırlar ki, hələ ki Qarabağda Rusiya ordusunu saxlayırlar. Ona görə də belə götürəndə bizi bu reallıq təhqir eləsə də, amma özümüzdə güc tapıb etiraf eləməliyik ki, bəli, bu reallıq həqiqətən var. Həqiqətən də artıq Azərbaycan xalqını böyük siyasətin subyekti olmaqdan çıxardıblar. Bəli, bunu İlham Əliyev rejimi çıxardıb, bu vəziyyəti yaradıb. Amma xarici güclər də bundan maksimum istifadə edirlər. Öz planlarını da quranda, çıxışlarını da eləyəndə, ritorikalarında da Azərbaycan xalqının bu məsələ xətrinə dəyəcəyini, Azərbaycan xalqını bu açıqlamanın acıqlandıracağını heç nəzərə almırlar. Çünki əmindirlər öz aləmlərindəki Azərbaycan xalqının mövqeyi Azərbaycanda heç nəyi həll etmir. Çox acı bir gerçəklikdir, amma biz bu acı gerçəkliyi dərk eləyib buradan çıxış yolu tapmalıyıq.